Xəbər verdiyimiz kimi, noyabrın 21-də Bakı Dövlət Universitetinin Mətbuat Prospekti 36 ünvanında yerləşən 2 sağlam yataqxanasında zəhərlənmə hadisəsi baş verib. Hadisə nəticəsində 1999-cu il təvəllüdlü Xasmətova Şəkər Faiq qızı vəfat edib. 1998-ci il təvəllüdlü Quliyeva Delurubə Qismət qızı, 1998-ci il təvəllüdlü İbadova Həmidə Bünyamiddin qızı isə ağır vəziyyətdə Respublika Toksikologiya Mərkəzinə çatdırılıb. Məsələ ilə bağlı OKAZ-a müraciət edən Xasmətovanın atası Faiq Xasmətov hadisədən 62 gün keçməsinə baxmayaraq qızının ölümü ilə bağlı müəmmanın hələ də müəyyənləşmədiyini bildirib. Bu barədə daha ətraflı məlumatı OKAZ saytından əldə edə bilərsiniz.